Assalamualaikum əziz izləyicilər. Bundan əvvəlki göstərdiyimiz videodakı Şam meşəsinə doğru irəliləyik. Gözəl meşəmizdə nar ağacları. Yəni gözəlliyə baxın, təbiətdən zövq alın hər zaman. Və meşədə cürbəcür meyvə ağacları. Bu ərik ağacıdır. Digər isə tut ağacıdır. Və o biri isə badam ağacıdır. Üzərində isə meyvələr var. Örüş sahəsində, meşəlikdə inəklərin otlaması. Meşə ərazisində nəhayət ki, sıvağıya rast gəldik. Və öz keyfində yavaş-yavaş istirahətindədir. Rəyicilər meşənin gözəl görkəmli qarışqa yuvası. Bitkilərinin İçərisini yiyirlər. Gözəl meşəmizdə Tovuz meşəsi. Və axtardığımız bulağı nəhayət ki tapdıq. Meşədən qalan bulaq. Və yararsız vəziyyətdədir. Çox gözəl, görkəmli bulaqdır. Yəni gözəl meşəmizdə. Getmişdən qalan bulağın su gəlmə yeri. Yəni bu cür təbiət, təbiətdə olan bulağımız yararsız vəziyyətdədir. Amma gözəl, görkəmli yerdir. Hər kəs gələrdi, burada oturardı, istirahətini edərdi, ondan sonra çıxıb evlərinə gedərdi. Yəni bu cür mənzərəli yerlər indi isə boş qalıb. Baxdan gələn su ilə dolmuş belə bir göl var. Və burada dolur, buradan isə aşağı axıb çay ilə gedir. Sudan daddıq, buz kimi sərin, super. Yəni, hər kəs gəlib sudan dada bilər. Katib bulağının suyundan. Əziz izləyicilər, gördüyünüz kimi meşə gəzintimiz davam edir. Şam meşəsidir. Və bu biri üz isə Tuya və Küknar meşəsi. Buyurun, baxın, təbiətin gözəlliyi. Ətirli yovşan olan cığırla geri qayıdırıq. Su quşları da artıq evlərinə gedir, yatmağa. Və təbiətin gözəlliyinə baxın, necə də gözəldir, Tovuz çayı və meşələri. Həqiqətən, yəni gəlib gəzib görməli çox yerlər var. İzlədiyiniz üçün təşəkkür edirəm. Videomuzu hər zaman bəyənin, kanala abunə olun və öz fikirlərinizi rəy bölməsində yazın. Və artıq günəş batmaq üzrədir və videomuzun sonudur. Təşəkkürlər.